Gəlib. Çünki hakimin biri onsuz da yuxuluyurdu. Hamı gördü orada. Yuxuya getmişdi. O qarşı ittihamçı tərəfin də nümayəndələri yuxuya getmişdilər. Yəni mürgülüyürdülər. Bu da aydın görsəniz ki, artıq qərar məlumdur və hakimlərin o mürgüləməsi də bu sadəcə olaraq vaxtı öldürmək. Həm də Əli Əliyev də dedi ki, içəridən hədə qorxu var ki, sənə ölümlə hədələyiblər Əli Əliyevi. Onu da bildirdi. Yəni bu qədər. Yəni ölüm hədəsi var ki, sənə iynə vurub öldürə bilər. Ona hardan alıbdı ölüm hədəsini? Kim bilir? Ona siqnal göndəriblər ki, sənə bir iynə vurub öldürə də bilər. Yəni ki, Əli Əliyevə, yəni belə deyək də, təhdid də var. Məhkəmə deyildi, sadəcə olaraq teatr idi, bir abırçılıq idi. Yəni, belə deyək də, şov idi. Bu, mən belə bir şey görməmişdim. Yəni, şoka düşdüm. Qərar nə oldu? Yəni, qarşı tərəfin heç bir argumenti yox idi. Yəni, ki, bir dənə söz dedilər ki, gərək dövlət rəsmilərinin, belə deyək də, açıqlamasına qulaq asardılar. O, Əli Əliyev də çıxışında dedi ki, Dövlət Səhiyyət Xidməti başqa bir məlumat verir, baş prokurorluq başqa bir məlumat verir. Bir dənə buydu. Qalan heç nə də, yəni belə şov, məhkəmə yox, teatr idi. Mən o hakimlərdəki hazır teksti gəlib oxudular. Yəni onun mürgüləməklərindən mən bildim ki, o hakimlərin mürgüləməklərindən, qarşı tərəfin yuxlamağından bildim ki, mən şəxsən. Əli Əliyevə kim təhdid edirdi ölümdən? Əli Əliyevə ki, mən çıxanda bunlar deyəcəm, dedim mən özüm hardan gəlib, amma ölüm təhdidi var. 4 nəfərlə bilirsiniz, bir yerdə də eyni kameradadır. Biri narkotik üstündə tutulub, biri adam öldürmə, biri də silahlı basqın. Ən ağır cinayətkarlarla bir kamerada saxlanılır. Yuxarılardan da hakimiyyət eşalonlarından da siqnal göndəriblər, dedi adı mən çəkəcəm, ad çəkəcəm. Yəni ki, sənə bir iynə vurub burada öldürə bilər. Yəqin Əli Əliyevi sındırmağa çalışırlar içəridə. Bu məhkəmədə o. Əli Əliyevi sındırmaq deyil, bu Azərbaycan xalqının nitqinin həbsidir. Onsuz da Əli Əliyevi heç kim sındıra bilməyəcək. Nə Əli Əliyevi sındıra bilən olacaq, nə onun partiyasını sındıran ola biləcək. Bu hökumət, bu iqtidarın əqidə haqqında heç bir təsiratı yoxdur. Bunlar öyrəniblər pul almaq, pul vermək, xalqı soymaq, xalqın varını dövlətinə xaricə daşımaq, ondan sonra bu xalqı bax bu vəziyyətə qul vəziyyətində saxlamaq. Ona görə də bunların təsəvvüründə Əli Əliyevi göyora salıb sındırmaq istəyirlər, ancaq mümkünatı yoxdur. Heç vaxt Əli Əliyevi heç kim sındıra bilməyəcək. Bunu bu nəzərə almadı. Və ümumiyyətlə bir söz söyləyim də sizə də, Azərbaycanda dövlət adından, Azərbaycan adından çıxarılan bu hökmlər hansısa o əldə qayırma xüsusi iddiamçıların şərəfini, ləyaqətini qorumaq məqsədi daşımır. Əsla və əsla. Bu qərarların, bu siyasi hökmlərin yeganə məqsədi budur ki, mövcud olan avtoritar rejimlərin maraqlarını qorumaq qayəsi daşıyır. Başqa anlayışı yoxdur. Və rəsmən bir daha onlar ortaya qoydular ki, bu ölkədə fikir polisi mövcuddur. Adamlar fikrinə görə, mülahizəsinə görə, ehtimalına görə cəmiyyətdən təcrid olur. Sadəcə olaraq müdafiəçilər bildirdilər ki, bu hüquq adına haygırıdır. Azərbaycan hüquq təcrübəsi üçün, istintaq təcrübəsi üçün çox haygır bir haldır ki, bəli, partiya sədrini siz qanunsuz sürətdə mühakimə edirsiniz, hələ üstəlik onu ölümlə hədələyirsiniz. Biz əslində bunları gözləyirdik. Bu müddətdə Əli Əliyevin yanına hakimiyyətin müxtəlif dairələri ola bilər. Konkret ad çəkmə dedik ya, burada mən ad çəkə bilmərəm. Amma söhbət təbii ki, hökumətdən gedir və hökumət də Əli Əliyevi bugün çox ciddi surətdə baskı altında saxlayır orada. Bildirdi ki, deməli, 5 dəfə qəsdən cinayət törətdiyinə görə şəxslə bərabər saxlanılır. Qəsdən adam öldürən şəxslər, narkomanlarla və s. utanmırlar sadəcə olaraq. Ziyalı, pedagog, alim, tibb elmlər namizədini kameraya salıblar və cəmiyyət üçün yararsız elementlərlə bir sırada saxlayırlar. Və üstəlik də yenə deyirəm, bütün cəmiyyət bu məsələyə çox diqqətlə yanaşsın ki, rəsmən söylədi ki, mən ölümlə qabaq-qabağayam. Mənə rəsmən deyirlər ki, sənə iynə vurub səni öldürə də bilərik. Çəkinmədən bunu söyləyirlər.
Bakın, arasında ne diyebilirim? Kalbi çek. Ben çek telefonu. Kalbi çek. Yok yok, jurnalistler başka emmezsiniz. Başka bir şey yok. Siz ne diyebilirsiniz prosesle bağlı? Ne diyebilirsiniz bundan bağlı? Nerede? Polis nezaretinde götürürsünüz. Oturma şunu. Bir daha kesin, bir daha icrası verin bana. Yol veriyor. Gördüyünüz kimi deməli dövlət sərhəd xidmətinin dediyi kimi əməkdaşıdır. To all of the world, please take this under control. The main order is Vladimir Vladimirovich Putin. Yes, the empire of new Russian empire. Ilham Aliyev is executed, my friend. This is a little dictator. Everybody they know that he's executed. Who has already made this Ali Aliyev's incursion? Saat 2-də Müdafiə Xətti İnsan Haqları Təşkilatının briefingi olacaq. Xüsusilə də bu məsələyə orada çox ciddi toxunacaq. Biz hüquq müdafiəçiləri olaraq son dərəcə narahatıq. Artıq hakimiyyət bütün qırmızı xətləri aşır, yenə deyirəm. Repressiya mühiti də bu deyil. Bu artıq sanki terror mühitidir. Cəmiyyətdən təzrid etdiyi insanı ölümlə hədələyir. Azərbaycan cəmiyyəti, vətəndaş cəmiyyət təmsilçiləri xüsusilə də, müxalifət, etirazçılar bu hala biganə yanaşmalı deyil. Çox ciddi, mütəşəkkil qaydada bu məsələyə biz etiraz bildirməliyik. Konstitusiyanın bizə tanıdığı imkanlar var. Bu hökumətin qarşısında, yəni bu terror mühitinin qarşısında bu təkcə mənəvi terrorla yekunlaşmır. Artıq burada fiziki terror təhlükəsi var. Qarşısında biz susmalı deyilik. Gözlənməli deyil ki, günün birində Əli Əliyevi həyatdan məhrum etsinlər və biz onda başlayaq Əli Əliyevin İraq olsun hüquqi varisləri kimi onu müdafiə edir. Yəni bugün bildirdi ki, məni bir daha təkrarlayıram, iynə vurub öldürmələ hədələyirlər. Dərmanla hədələyirlər və çox narahatıq, olduqca narahatıq. Düşünürəm ki, Əli Əliyevin rəhbərliyi elədiyi partiyanı, Azərbaycan cəmiyyəti bütövlükdə tək qoymalı deyil. Onun hüquqlarını müdafiə edən komitəni Azərbaycan cəmiyyəti tək qoymalı deyil. Baş verənlərə reaksiya verməlidir. Mütləq və mütləq reaksiya verməlidir. Çünki burada Əli müəllimin dediyi kimi mən ifadə edirəm. Təkcə ona qarşı edilən hücum deyil bu. Sözə, fikrə, hür düşüncəyə edilmiş bir hücumdur və terrordur. Mən belə qiymətləndirirəm və bununla bağlı beynəlxalq təşkilatları, beynəlxalq siyasi güc mərkəzlərini, xarici ölkələrin burada fəaliyyət göstərən diplomatik korpusu ilə sıx işləyəcəyik və həbsdə olan partiya sədrinin həyatının hansı hədə təhlükəli olduğunu biz tezliklə çatdıracaq və bundan çox narahatıq. Hər halda saat 2-də düşünürəm ki, media ofisə dəvət edilir. Deməli, Kaspiyan Plaza'da olacağı pandemiya şərtlərinə uyğun olaraq təbii ki, müəyyən bir kəmiyyətin daxilində olacaq. Amma düşünürəm ki, həm yerli cəmiyyəti, eyni zamanda beynəlxalq müqəssisə auditoriyanı biz məlumatlandıra biləcək ki, adi vətəndaşdan söhbət getmir burada. Lab, adi vətəndaş olsun, fərqi yoxdur. İşin ən ağır tərəfi bundan ibarətdir ki, Azərbaycan hökuməti müxalifət partiyasının liderini ölümlə hədələyir. Bu qədər ağırdır məsələ. Rüfət bəy dediyi kimi, yəni məhkəmədə Əli bəyin özü birbaşa olaraq bildirdi ki, Zar Qasıma vətəndaş və inkişaf partiyası sədrinin mavini. Əli bəyin özü bildirdi ki, bunu içərdə hədələyirlər, dərmanla, iğnə ilə, onun ölümlə hədələyirlər. Bu bir daha sübut edir ki, bugünkü Əli Əliyevin yaşadığı həbs həyatı
Onun heç də hansısa ehtimallarla, ehtimal üzərində qurduğu çıxışlar əsasən deyil. Birbaşa olaraq siyasi hakimiyyətin, Azərbaycan siyasi hakimiyyətinin qərarıdır. Bu qərarla heç vaxt biz barışmayacağıq. Düşünməsinlər ki, Əliyevin həbsi ilə Azərbaycanda azad söz kəsiləcək və yaxud da Azərbaycanda Vətəndaş və İnkişaf Partiyasını susdura biləcəklər. Bəli, bu bizim sədrimizi qeyri-qanuni siyasi həbslə həbsdə saxlaya bilərlər. Amma bu demək deyil ki, Azərbaycan Vətəndaş və İnkişaf Partiyasından danışan olmayacaq. Hazırlaşsın Azərbaycan hakimiyyəti, ondan da sərt tənqidlərlə üzrə qalacaq. Ondan da sərt tənqidlərlə əldə olunmuş faktlarla üz-üzə qalacaq və xalqın qabağında gec-tez o faktlara, əlimizdə olan göstərdiyimiz düzgün reallıqlara üzbəyüz qalıb cavab verməli olacaq. Və Əli müəllim məhkəmə prosesində xüsusilə də müraciət elədi ki, onun müdafiəsində fəal olsun insanlar və bir fikrini altını tutaraq söylədi ki, mən hakimiyyətin bu və digər təhdidləri, təzyiqləri qarşısında əsla çəkinmirəm, dimdiş dayanmışam, mübarizəmin arxasındayam, lakin müdafiəyə ehtiyacım var. Düşünürəm ki, ən gecə sabah Əli Əliyevin Hüquqları Müdafiə Komitəsi təcili surətdə toplaşacaq və Konstitusiyanın bizə tanıdığı üsullar var, sizin üsullar var, artıq siz bununla bağlı yəqin ki, qərar verəcəyiz ki, adamı ölümlə hədələyirlər burada. Bugünkü məhkəmədə Əliyevin həbsi, siyasi həbsdir. Bunun heç bir cinayət əməli ilə əlaqəsi yoxdur, ola da bilməz. Yəni, vəkillər öz çıxışlarında şübhəsiz sübut elədilər ki, bu işdə böhtandan söhbət gedə bilməz. Aqil Layıc vəkil çox gözəl bir misal gətirdi ki, böhtanın fəlsəfi anlayışı, böhtan nə deməkdir? Əgər burada kimsə mülahizəsini bildirirsə, burada böhtandan söhbət gedə bilməz. Yəni, bu aydın məsələdir ki, burada heç bir cinayət əməli yoxdur. Və Əli Əliyevin də hüquqları atmaq kimi müdafiə olunurlar. Salam bəy, biz sizin fikirlərinizi ala bilmədik məhkəmə prosesi ilə bağlı. Proses deyil ki, burada nə məhkəmə prosesindən danışmaq. Sadəcə olaraq, şərəfsiz hakimlərin siyasına 3 nəfər də daxil olur. Elə hakim işləməkdən hambal işləyib gündə 5-3 manat qazanıb halal kişi kimi evə gedir. Onlar başdan əyə, yaxşı bilirlər ki, başdan əyə danışdıqları yalan, absurd. Qardaşım, təbiət qanunlarının özünə ziddir bu. Göydən düşən adamı orada lavaşı da qalmaz. Əli bəyin o birinci məhkəmədəki hakimi deyilənəcək deyil, mexmatı qutar, mexanika riyaziyyat fakültəsini qutar. Axmaq ol, axmaq, hüququ bilmirsən, bilmirsən. Heç olmasa riyaziyyat, fizikadan saat deyilən qanun, sərbəst düşmə təcili var, ayıbdır. Allahın olsun bu, Əli bəyin. Və eyni prezidentin də tərtər məsələsində İlham Aslanoğlunun aradan götürməkdən ötürü çox eybəcər, belə qeyri-insanı bir üsuldur. Mən başa düşmürəm, bu Azərbaycan hakimiyyəti. O bir gün bir misal deyim, rəhmətli Bəşir Səfəroğlu ilə Arif Quliyev, içi də keyflidir. Bəşir Səfəroğlu daha yeriyə bilmir, oturubdur. Arif Quliyev də divarı tutadır ki, Bəşir Səfəroğlu rəhmətli deyici, get, get, divarı qutaram mən sonra nəyəni, haradan tutacaqlar. Bunlar başa düşmürlər axı. Bu boyda biyabırçılıq olmaz. Azərbaycan insanlarını bu boyda boş yerinə ləkələmək olmaz. Sadəcə olaraq, bu həm hüquqi cəhətdən, həm elmi cəhətdən, dünya tarixinə düşəcək biyabırçı bir prosesdir. Bu da İlham Aslanoğlu. Sən bir tərəfdən Tərtər məsələsində ikinci başlamışsan, elə mi? İkinci, çox gözəl. Və nədən olur ki, həmin Tərtər cinayətini açıq ortaya qoyan İlham Aslanoğlunu sən tutursan, amma prokuraturada adamları öldürən, adamlara paz vuran şərəfsizlər həmin vəzifədə saxlamışsan. Yəni, bizdə heç bir qanuna uyğun olmayan bir hərəkətdir. Nə xaos döyü bu, nə anarxiya döyü bu. Hədi bilmirəm. Bir dənə də axırıncı Şəki anekdotunu deyim, bundan qutaraq. Bir padişaha gətirib bir dənə
şey verirler, çeşi. Hasrat Ali Çefin bir oldu. Oturup bakır çeşi lezzetli, bezir sarır. O neydi? Çeşi. Ne? Ya vurun bunun başını. Ne çeşi çeşi? Bu güzel hayvana çeşi diyor. O bizim vesil gelir, gördü ki onun başı gitti diye. Şah sağ olsun, o inekti diye, bu ahmaktı ki, çeşiye inekti. Ama kırılı bir tane müdürik bir kişi akıda kalır. Bağazada bakan, bağban. O ne dedi valla, şah sağ olsun. O ne çeşidi, ne de burada neyine, bir pazdı çeşidi bu millete. Bak, bu rejim bu milletin başına boynasın, Allah'ın dostu. Bir nefer de olsa ağırlı çileşmiyor, bak. 120 deputat var, orada memurlar var. Birinin düşünce kabiliyeti, hamısınınla bir beyninden alıp da. Allah size sabir versin, hayır şeylerim, yuhu görseniz danışmayın. Ağlınıza bir fikir gelse onu dinleyin. Ve selam. Yaşayın göre bu akıllı hareket edin. Size uğurlar dileyim. Teşekkür ederim. Mehmet Sağ, Mehmet Sağ, Mehmet Sağ, Mehmet Sağ, Mehmet Sağ, Mehmet Sağ, Hürmetli izleyiciler, yeni koşulan tamaşaçılar için qeyd edək ki, bu günlerin Bakı Apellyasiya Məhkəməsində Yasama Rayon Məhkəməsinin çıxartdığı qərardan Ələliyev protest vermişdi və bugün ona baxıldı. Qeyd edək ki, Yasama Rayon Məhkəməsinin çıxartdığı 5 aylıq həbs qətimkan tədbiri qüvvədə saxlanıldı. Siz eyni zamanda hüquq müdafiəsinin, eləcə də partiya üzvlərinin fikirlərini, keçmiş müdafiə naziri Rəhim Qaziyevin belə fikirlərini ala bildiniz. Biz de divizə görə hər birinizə təşəkkür edirik. Biz izləməyə devam edin. Ən son məlumatları Kanal 13-ün Facebook, eləcə də YouTube portalından ala bilərsiniz. Bəyənib və paylaşmağı unutmayın.